2 manat 40 qəpiyə düşür. Baxın, bu cür ayaqqabı, gördüyünüz kimi dəri ayaqqabıdır. Altı da bu cür padoşdur. 2 manat 47 qəpiyə düşür. Burada bütün geyimlər kiloqramla satılır və mağazada hər gün öz endirimi var. Baxın, 5 manat olan günü 4 manat 17 qəpiyə düşür və sonra misal üçün 10 manata vura bilərik. 10 manat olan günü 8 manat 20 qəpiyə. Videonu izlərkən bəyənib kanala abunə olsanız şad olarıq, bizə dəstək olmuş olarsınız. Mağazanın qiymət cədvəlini qoydum videonun üzərinə və cədvəldən də görsəndiyi kimi hər günün öz endirimi var. 18 manat tarixində burada bütün geyimlərin kiloqramı 4 manat olacaqsa, 19 manat tarixində 3 manat olacaq. Hələ ki mağazada 8 və 9 manat tarixi üçün bütün geyimlərin kiloqramı 20 manatdır. Bu mağaza Avtovağzal Ticarət Mərkəzində yerləşir. İkinci mərtəbədə, ikinci sırada. Avtovağzalda ümumiyyətlə mağazalar çoxdur, ona görə diqqətlə izləyin. İkinci mərtəbədə, ikinci sırada qapının üzərində zaten böyük hərflərlə yazılıbdır. Memi 2. Bax, görürsüz, 5 manat vururam, düşür 4 manat 17 qəpiyə və yaxud 10 manat olan günü 8 manat 20 qəpiyə düşür. Hər günün öz endirimi var. 3 manat olan günü gəlib baxsız daha ucuz düşəcək. 15 manat olan günü 12 manat 35 qəpiyə düşür. Bu cür gözəl ayaqqabının qiyməti.